Mevzulardan biri budur ki olabilsin bunun üzerinde başka vaxta da gene dayanmak olarak bu mövzunun üstünde. Nasıl? Süt. Tablet mi Əsrin əvvəlindəki dəyərlərlə müasir dəyərlər arasında vəhdət körpü aradan götürülür. Burada misal üçün hümmətür rical təqləül cibal. Bu söz Rəsulzadə gilin İranda nəşr elədiyi İran-ı Nu, Yeni İran qəzetinin həmişə səhər lövhəsində istifadə elədikləri sözdür. Öz də burada deyir ki, bizim Zəridənin baş səhifəsinin əvvəlində intibah namələrin ünvanlarında cavanların övradı zikrində mütədavil və bərqərardır deyən söz. Və deyir ki, bu özü izah edir ki, Həzrəti Əleyhisselamın kəlamıdır. Bunu oxudunuz mu bunu? Ki, vəhdət elədir ki, birlik dağları yerindən oynadar. Burada misal üçün bunu kimlə qoydu nə səbəb? Bax, Sabirin, Seyid Əzim Şirvaninin o dildə Hüseyin Cavidin, Məhəmməd Hadinin və digərləri onun dilində nə var? Ərəb və Fars sözlərindən geniş şəkildə istifadə olunur. Bir zaman keçdi, yavaş-yavaş ərəb və fars sözləri dildən çıxmağa başladı. Ərəb əlifbasından o sözlər dildən çıxdı bu bir. Ərəb əlifbası aradan götürüldü. Kirlə yazmağa başladılar. Gələcək nəsilindən keçmiş və yaxud da orta nəslinin arasında rabitə qırılmağa başladı. O gün mən Süleyman Rüstəmlə bağlı verilişə baxırdım Az TV-dən. Deyir ki, Süleyman Rüstəm ömrün axırına kimi əsgər ilə yazırdı. Sovetin ən qızğın çağında yaşamış bana heç vaxt Kirlə əlifbasından yazı yazmıyor. Yəni o, deyəsən 83-cü ildir yəni getdi, yox? Yox, yazırdılar. Mən alırım, yazdan çox geri gəlmişim. Ama oğlu deyir ki, heç vaxt yazmıyordu. Olar. Mənim de Süleyman Rüstəm hakkında o var, elə mənim məlumatım var. Kifayət qədər. İndi o verdi Süleyman'a həsr olmuşdur ama o sosial bir onda diyorum, o dövrün adamlarının heykəliyyətini diyorum. Mesela bu saat mən kirlidən çıxa bilmirim. Sovet nə əcəb onları təqib eləmiyordu? Yəni ki, demirdi ki... Yok, bu laf yana cılız, bizim bir cılız sözümüz var ha. Cılız o, cılız o, cılız deməkdir. Yani laf elə mənasından da. O kadar. Laf elə də döydü da. Laf elə də döydü. Ki sen o əlifbanın imtina eləməlisən, bilirəm mən. Əlifbanı dəyişməkdə siyasət var idi. Şərqdən uzaqlaşdırmaq. Şərqlə arada belə o necə deyil, uçurum yaratmaq. Əlaqəni kəsmək. Amma onu o çox elə kubur şəkildə eləmirdi. Orada onun oradan o Süleyman'ın ve diğerlerinin o Ərəb əlifbasına, Ərəb əlifbasına, ona əşkəlifbasa deyirlər da, əşkəlifbasına göre. Ki ömrünün axırına kadar istifadə eləməsi vərdişdən gələn şeydir. İndi onu o şəkildə izah eləmək olunsa ki, bu onu nə çəkmək istəmirdi, ona o kadar bağlıydı, o kadar onun qəlbinə girmişdi sözü, bəlkə deyil idi. Ama ben öyle demezdim. Esasen adetten geldi bu. Bu verdişten geliyor. O cidden örgəşif. Çünkü Süleyman Rüstəm'de lapi lapsat çekiyorsan çektirirsin. Cidim onu deyirim diyebilirim. Süleyman Rüstəm'in hakkında o kadar faktlar, söhbətler, sözler, reyler, mülahizeler, şahitlerin nəqletmeleri var ki, Süleyman'da mənfi xüsusiyyətlər çok. Ve o tez-tez rəyini, fikrini zamanın axarından bağlı
değişen bir adam var. Onunla ben inanmıyorum ki onda o ele beli başına Müslüman olduğuna göre, ne bileyim ne olduğuna göre. Yok da bizim geçmiş klasik edebiyatımız o elifada yaratıldığına göre ona mehabbet yalanı, rehbet yalanı bundan ayrılabilmemiş. Ona ben o kadar da inanmıyorum. Sonra da biraz işten gelen şey. Şöhbetin devamını. Mənim də fikrim, yəni o cür deyir ki, o sevgilərdən qaynaqlanıb. O əsrin, 19-cu əsrin ortalarından bu tərəfə, 20-ci əsrində haradasa, indi mən, siz daha yaxşı bilirsiniz, 10-30-cu illərinə qədər kimi həmin bir nəsil ziyalılar var idi. Onların dilində həddən artıq bu kəlmələr çox idi. Və onlar mədrəsə təhsili görmüşdülər. Həm mədrəsə təhsili var idi, həm dünyəvi, bir çoxunda dünyəvi təhsilləri var idi. Öz zamanın gedişatını, elmin, tərəqqinin inkişafı da gözəl şəkildə dərk eləmişdilər. Dövrəndə olan geriliklə, geri qalmışlıqla mübarizə aparırdılar. Yəni onlara, onların şəxsiyyətinə, normal şəxsiyyətinə, vətənini sevməz əhcətindən heç bir şey yoxdur, heç bir irad yoxdur və bugünkü nəsildə onları dəstəkləyir. Amma söhbət bundan gedir ki, burada mən bu Rəsulzadənin kitabından bunu seçməyimdə yəni, təsadüf olmayıb. Elə biz öz saytımızda da bu şeyi yerləşdirmişik, Hümmətül Rizal məqaləsini. Və görürük ki, bu öz kəlamlarında Həzrət Əli Əleyhissalamın kəlamına toxunur. Mədrəsə sistemi, mədrəsə təhsili, dini bilgi, dindən qidalanma bunların varlığında həddən artıq parlaq şəkildə özünü göstərirdi. Sonraki və qeyd eləməliyik ki, bunlar kifayət qədər mükəmməl millətçi idilər. Bunların içinə deyir, bəndəyə qalır isə, mənim fikrimcə, mən burada çətin anlaşılan sözləri də izah vermişəm, mötərizədə ki, müasir ərəb fars sözləri olmaq istəyən. Hər bir dəstədən olursa olaq, ancaq İslamiyyət üzrə olaq. İslamiyyətdən kənara çıxsaq fəlakət bizdə gözləyir. İslam nicat yoldur desəm, eyni savabdayım. Yəni, tamamilə doğru demişəm. Xülasa, yenə təkrar edirəm. Hər nə olmalıyız olaq, fəqət İslamiyyət üzrə olaq ki, bu eyni insaniyyətdir. Bu, mən bir kere məqaləmi müsavat saytına göndərəndə orada bir dənə tanış var. Özü masallıdandır, həm də dindardır. Onların daimi köşə yazarlarından biridir. Burada yazıları gedib Zahid Səfəroğlu. Ona mən həmin iradımı, indi deyəcəyim iradı bildirdim. O mənim sözümü təsdiq edir. Deyim ki, müasir millətçilərdə çatışmayan bir dənə cəhət, ən mühüm cəhət, onlar ikinci qanadı qırıqdılar. Millətçilik qanadı tutub gediblər, İslam qanadı qalıb kənarda. Məyər Rəsulzadə gəl o vaxt bayrağı təhsis eləyəndə, dövlətə təhsis eləyəndə, onun atributlarını təhsis eləyəndə məqsədləri nə idi? İslamdan bu qədər uzaqlaşmaq idi. Yaşıl rəng nə üçün idi? İslamda təşkil üçün idi bu yaşıl rəng. Və eyni zamanda göyrək millətçilik. Hər ikisini bərabər götürürlər. Əsrin əvvəlində yaşamış ziyalılar, Rəsulzadə, başqaları. Amma müasir ziyalılarda bu boşluq həddən artıq görünməkdədir. Bu boşluq özündə şəxsiyyət boşluğuna gətirib çıxardır. Şəhriyarın müsahibələrində var, deyir ki, mən o vaxt Hafizinla şeirlərini çox oxudum, Hafizinla filankəsini dolmuşdum. Ona görə mənim də şeirlərim dolğun və canlı çıxırdı. Sovet dövrünün özündə bizim bir çox şairlərimizin əslindən uzaqlaşmağa getdiyinə görə, əsl köklərinə imtina müəyyən mənada, onların şeirində dərinlik, məzmunluq, dolğunluq özünü yavaş-yavaş cılızlaşma prosesi getməyə başladı. Və bu, müasir dövrdə daha pis şəkildə davam edir. Deməyim budur ki, bizim bir Mən öz yolumuz haqqında, ruhani haqqında gəldiyim yekun nəticəni demək istəyirəm. Bəlkə də sözün həqiqi mənasında
Bizi təfəkkürlü insanlardan başqa yerdə qalan heç kim həqiqi mənada Azərbaycan millətçiliyini olduğu kimi yaşada bilməyəcək. Çünki müasir millətçilərdə İslam deyilən söhbəti yoxdur. Onlar İslamdan əməli şəkildə imtina ediblər. Ən böyük söykənəcək arxa dayaq, əsrin əvvəlindəki ideologiyanı qoyan həmin millətçilər İslam'a dayanan millətçilər idi. Bunlar o şeydən uzaqlaşıblar. Və Rəsulullah deyir ki, İslamiyyət əzizanlar, Böyük İsa Qəmbərin hansı danışığında İslamiyyət özünü göstərir? Bir dənə hədislə başlayır mı söhbətini? Bir dənə Quran ayəsindən söhbətini mi? Ancaq qərb. Rəsulzadədən artıq ki, Farislərin belə misal var, deyir ki, aşdan isti kasa. Adətən aş isti olmalıdır. Kasaya nə düşür ki, onun içində elə yemək girməyinlə ondan da isti olmalıdır. Bundan artıq millətçi olmayarsan ki sən. Millətçilərin özünü bunlar qoydular. Dövlətin bünövrəsini bunlar qoydular. Dövlətçiliyin də. Və bunlardan sonra belə güzəl şey özünü göstərdi. Millətçilik də ən güzəl formada. Nəyə görə siz bunların yolundan uzaqlaşmalısınız? İslamı öyrənməklə, İslam lüğətlərinlə tanış olmaqla, Ərəb Fars lüğətlərinə tanış olmaqla biz Hüseyin Cavidə dərk edirik. Onlar nə məqsədlə bu cür danışıblar? Hansı mədəniyyətə əsasən bu cür danışıblar? Və bunların məqsədi nə idi? Adicə Rəsulzadənin birinci cildi kitabı, sənin kitabı məndədir daha birinci cildi. Orada mən baxıram ki, Ərəb dilindən Ərəb dilindən çevirənlər, transkripsiya eləyənlər də, Ərəb əlifbasına dərk fikirlə söyləyənlər. İslam dinindən, Ərəb dilindən tanışdım olmama nəticəsində Rəsulzadənin yazdığı nə qədər hədislər səhv tərcümə olunub. Rəsulzadənin yazdığı hədislər Ərəb əlifbasına azadına çevrilməkdə kobud səhvə yol verib. Professor, akademik bu əsəri şey eləyir, öhdəsinə götürür. Baxırsan ki, bu həmin o mədəniyyətdən, İslam mədəniyyətindən uzaqlaşma nəticəsində millətçilik də həqiqi formada, millətçiliyin söhkəni dəyərlər də bugünkü nəsli həqiqi formada çatdırılmır. Və bu, eyni zamanda göstərir ki, biz İslamı bilənlər, İslam mədəniyyətinə tanış olanlar, eyni zamanda millətin sevənlərin boyunda həddən artıq böyük bir məsuliyyət və vəzifə durur. O da budur ki, biz həm millətçilərlə mübarizə aparmalı olacaq cəmiyyətdə, həm dindarlarla. Dindarlara həqiqi millətçiliyə öyrətmək lazımdır. Millətçilərə həqiqi dindarlığa öyrətmək lazımdır. Və bu millətə şəhid mübariz kimi olanları örnək olaraq göstərmək çalışmaq lazımdır ki, bu insan dindar ailəsində böyüyür, amma millətini həddən artıq çox sevirdi. Bizə lazımdır içi boş, ancaq səviyyə-səviyyə millətçiliyə danışanlar ki, biz türkü, amma nə məsələdir bu? Türk millətini bu qədər qüdrət bəxş eləyən, onun bu qədər özündən sonra əsərlər qoyan nə mədəniyyət olub? Türklər İslamdan qabaq gözəl mədəniyyəti millət edilər. Amma İslam gəldi onun gözəlinə gözəllik bəxş elədi. Onun mədəniyyəti daha da genişləndirdi. Yer üzünün nə qədər hissəsi müsəlmanlarla əlinə keçdi. Bu hamısı İslamın xidmətləridir. Və biz İslama borçluyuq. Deməyim buydu ki, əsrin əvvəlində yaşamış şairlərə, yazılara ən çox sadiq qala bilən və onları yaşada bilən İslam mədəniyyətini dərinən bilən insanlardılar. Və bugünkü ziyalılarımızda və millətçilərimizdə ikinci qana sınıqdır. Elə isə bunlar heç vaxt həqiqi mənada millətçiliyi qabağa apara bilməyəcəklər. O millətçilik ki, köklü dəyərlərə söykənmir. Nədən qidalanıyor bu? Sən onun cəmiyyətə aşıla bilməsənsə, o cəmiyyətin İslamdan deyir ki, İslam eyni nicat yoludur desəm, mən tam düzgün demişəm. Bu boyda ziyalı yalan demir ki, özü dini təhsili var, özünün dünyavi təhsili var, dünya görmüş insandır, İran turan, hər yer yazıb bu adam. İslam dini haqqında özünün qənaətini deyir ki, İslamdan uzaqlaşsaq, biz insaniyyətdən uzaqlaşmışıq. Ya bugün xələfləri də, davamçıları. Rəsulzadənin xələfləri insaniyyətdən uzaqlaşıblar. Onların lideri deyir bu sözü.
Gördün mü? Mən çox, çünki mövzumuz əvvəldən şey olmamışdı, nizamlanmamışdı. İstərdim ki, nəsə çatdıram. Oradan, buradan, axırı ki... Aydındır, aydındır. Sənin 4-5 cümlədən sonra mənə məlum oldu, sən nə deməyirsən? Sən demək istəyirsən ki, bizim son dövr hər şey nisbətə götürür. Həyatda hər şey nisbətə götürür. Əsrlərlə müqayisədə 19-cu əsrin ortasından sonra sən adam məlumdur. Və hamı məlumdur. 19-cu əsrin ortasından sonra Azərbaycanda ziyalı dəstanı sayı çoxaldı. Və həmin adamların, şəxsiyyətlərin formalaşmasında üç amil özünü göstərir. Birinci, milli mənəvi dəyərlərdən qeyrətlə bəhrələnmək. İkinci, İslami dəyərlərdən bəhrələnmək. Üçüncü, sivilizasiyanın, dünya sivilizasiyasından bəhrələnmək. Yəni, Avropanın elmi texniki nailiyyətlərdən, müasir Avropa mədəniyyətindən o dövr üçün bəhrələnmək. Bu üçü vəhdətdə doğrudan da o şəxslərin formalaşmasına gücü təsir eləmişdir. Hüseyin Cavidir, Məmməd Əmin görür. Məmməd Əmin öz dövrünün kamil icallarından idi. O, istər ictimai siyasi məsələlərdə, istər milli mənəvi məsələlərdə, istər İslami dəyərlər məsələsində, istər də dünyavi o inşaat məsələlərində, elmin, texnikanın və Avropa mədəniyyətinin o dövr üçün müasir vəziyyətinə yüksək qiymət verən və bunu mənimsəmiş adam idi. Əgər o adamlar o üç amildən birindən xəbərsiz olsaydı, onlar həmən şəxsiyyət kimi tanımlıyordu. Həmişə elədi. Öncə dünyanın hər yerində elədi. Amma bizdən fərq ondan ibarətdir ki, bizim güclü dinimiz var. Sən demək istəyirsən ki, İslam dinindən onlar o zaman İslam dininə bələd olduqlarına və ondan öz həyatlarında bəhrələndiklərinə görə onlar anlayırsan, çox doğru, şöhbə çox doğru. Sonralar tədricən o İslamın uzaqlaşma getməsi, tədricən cəmiyyətin bütövlükdə, mən hətta deyərdim, mənəviyyatsızlaşmasına, dindən uzaqlaşmanın səbəbi əlbəttə, təsiri əlbəttə var. Əlbəttə var. Bu söhbətə mən bu sənin fikirgən mən tam şərikəm. Və ona görə də indiki gəncliyin və gələcəkdə də inşallah gəncliyin formalaşması üçün çalışan bütün ziyalılarımız həmin şəxslərdən nümunə kimi istifadə eləməlidir. Olanlar danışa bilməlidir. Niyə? Adamlar var ki, müxtəlif səbəblərdən, ya o ailə tərbiyyəsindəndir, ya düşdüyü mühitdəndir və s. dinə münasibəti yaxşı olur. Yaxud əksinə. Dinə yüksək səviyyədə rəğbəti və münasibət olur. Elə adam da var ki, milli mənsubiyyəti, milli
adet enemeni dinin hükümlerine düşündür. Bir adamlar var. Bir adamlar bunların her içinden de istifade edemiyorlar. Bir adamlar bunların içinde arka planı çeşirir, özünü tırnağa araştırır, sivil bir şahs gibi hesap ederek Avrupa'ya integrasyon edilir. Elbette nakisliktir. Ama mesele buradadır ki, benim köpetim başlarında, senin mövzun esasında ve dediğin istikamet esasında. Bu üç vehdet, üç amil, amilin vehdeti şahsiyeti formalaştırmıştır. Hemşe değil olacak. Müslüman için. Eğer biz, sen, ben ve ümumiyetle İslam sevenlerim, din sevenlerim olsa, biz ancak milli değerleri de nezara almasak, dünyanın, dünyavi inşafı da nezara almasak, biz dini tebliğ edebilmeyiz. Mümkün olmuyor. Onun mesela, adam var ki, bahsettim de yine, adam var ki, herhangi bir dini hükmü ona aşılamak için 100 tane misal söyle kabul edilmiş. Ama bizim halka mensup olmuş, tanınan bir şahsın hayatında o İslam'ın rolunu fakt gibi gösteren de sözsüz yapıyor. Bu çok güçlü bir üsul olur, üsuldu başladı dinimizin yayılmasında, dinimizin gelecekte de tebligatında bu güçlü amildi. Mesela şeylerin Şirvan'ı dine münasebet. Bu adam Ali Ruhan'ın tesirli şahsıydı. Onun hayatı ve şahsiyeti çok zengindi. Zengin bir numunedir. Tesavvür edin. Bu adam dinimizi pek olduğu gibi öğrenmiş ve başa düşmüş, kabul etmiş bir adamdır. Aynı zamanda dinden suyu istifade eyleyen deladırların ifşasında birinci yırtan bir şahsiyet. Çünkü hedce gidiyor, bel kazısı sakalını yandırır vesaire. Bunun menzum hikayeleri var ki, hiç kez, şerifte şey derdim, menzum hikayelerindeki kimi dinimizi bir suyu vasıya çevrenlere karşı böyle bir mübarizanı yapabilmişti. Çünkü böyle hemşe ben mektepte çaldığı şeylerinde de onu ben istiyormuşum. Dine bazen rağmet göstermeyen adamlar şehitlerime misal çıkıyor. Diyor ki o burada şehit, burada şehittir. Burada bu yalancı şehitlerden diyor. Hakiki şehittir. Burada ziyamanesinin güldürü ziyalısıdır. Esir ziyalıdır. Fikri işgal adamdır. Tefekkürlük bir şehir. Bu adam değil. Dinimizin ona şimdi mesela burada düşün. O adamın o bazı ruhaniler, din hadimleri, dırnalası, o din ifşa eylemesinin esir mahiyetini açandan sonra hemen adam onda tamamıyla değişir. Dine rağbet. Ki bana şey dedim, orada dini tenkil eylemir hayvanı. Orada dinlen öz məqsədi üçün suyu istifadə eləmərdir. İt deməli, axı bizim birimiz belə ölmüşlərə fəda edirimiz. Bunun ümumiyyətini açanda istəyirsə 1000 nəfər, 100 nəfər ərəb var ruhanisinin alim məqamlı ilahiyyatçının
dediklerinden misal çok kabul edilmiş. Şeyh Azim'in o eserlerindeki esir mahiyeti zeylenme türü 100% İslam'a rehbet yalan diyordu. Niye? Bu onun özünün türü. Bir adam burada var. Sonra bu uzaklaşmanın ve dedin ki 20 cesirin kardeşi 30. yıllarına kadar o gülü rüyalarımız bizim olur. Sonra cücüdü retres elazatlar başladı. Yani hansı ki, mecburen yani hansı ki dine rehbet olan dini dine beled olan hamısını yığıştırdılar demek olar ki. Ben. Onun ondan sonra uzaklaşmanın bir neçe sebep. Birinci ihtimal kurulur. Devlet kurulur. İkinci Şehit Azim'in mübarize apardığı emine ve sahabenin mübarize apardığı emine ve onların devamçı olan Mececel'de mübarize apardığı emine. Neydi o mübarize apardığı emin? Hangi emineydi? Azerbaycan şeraitinde, hususen şimali Azerbaycan şeraitinde doğrudan da bizi gömmüş yere minberdeçiler. Doğrudan da gömmüş bize o dövürde minber, bizi minberdeçiler. O dini merkezden, yani Arabistan'dan mı, İran'dan mı, Irak'tan mı, oradaysa uzaklık, coğrafi uzaklık. Nezarete tersir düşer. Ucgar eyalet kimi burada yerlerde faaliyet gösteren din hadimleri sözün esli manasında elbette hamsı yok. Büyük ekseriyeti, mütlek ekseriyeti celadurduk edildi. Ve o celadurduğunda bize məksəl olubdu. Şəxsi mənfəət. Yoxsa Seyid Azim dəli döyüldü, elə yüngül xarakteri şəxs döyüldü ki, lazım köpəyə ehsan əsərini yazan. Demək onu yazmaq lazım idi. Ki o cür mollaları cəmata göstərmək və həmin mollaya demək ki, həyasızlıq eləmə. Dini təhkir eləmə. Sən özünü dini təhkir edirsən. Bax, o cür tendensiyan ənənələr uzaqlaşmağa güclü təsir edən səbəblərdən olub. Sabirin dinimizin dinimizdə bir kadr kimi, nə bilim, din xadimi, xadimi fəal kimi sol məqsədlər üçün fəaliyyət göstərən ruhanilərə qarşı əsərlərini sayı soruyor. Cəlil Məhməd Qozadır, Əli Qulu Qəmişardır, Əli Nəzmidir, o dövrün bizim satiriklərimiz hamısı. Bu uzaqlaşmanın səbəblərindən biri o. İkinci, milli dirçəliş var idi. Əmələ gəlmişdi. Əvvəllər əsrlər boyu. Görürsən, deyirsən, Parslar deyir ki, Azərbaycan həmişə bizim bir əyalətimdir olur. Bu həmən anlayış, həmən fikir, həm tarixdə bir neçə əsr milləti manqurtlaşdırıb. Milləti mağmanlaşdırıb. Milli mənsubiyyətini itirmək dərəcəsində yalışmış. Müşəlmanıq. Amma məsələ buradadır ki, mən müşəlman kimi formalaşmağa imkan vermirdilər. Həm də milli
mensubiyeti unuttururlar. Hemen Refe'de, Türkiye'de tehsil alan bizim hayli ziyanımız var idi. Ve Avrupa'da. Onlar tehsilden kaydandan sonra Azerbaycan'da Türkçülük cereyanı yanındı. Buna menfi münasebet gösterenler ona pançürkizm adı verdi. Ve güya pançürkizm deyilen kokandı. Çok dehşetli bir herşey gösteriydi. Eğer bu inşaat edilse bütün dünyanın mehvidir. Ama aslında ne diyor? Aslında Fars makyalı kadimden ben Müslümanım diye diye hem de değil, ben Fars. Ama bize onu demeye imkan vermiyorlar. İran Türk sözünü demiyorlar, çiftetmiyorlar Azerbaycan'da. Rus'un tevbeliğine çekenler burada. Adımızı cah Tatar koydu. Cah Türkman koydu, cah Türk koydu, cah Ebrem'ini koydu. Bunu da hamsa kökten uzaklaştırmak, yaddan çıkartmak, milli menliğini unutturmak mesele gülüyor. Ve bizim ziyalılarımız hemen Arap'ta, hemen dediğimiz dövrede, Avrupa'da, Türkiye'de tersil alıp aydandan sonra onlar da elə bil ki bu bakımdan dirçeliş alındı, uyanış alındı. Ki axı benim imzam ne yoktu imzaların içinde? Müslümanım olum, Müslüman bakıyor. Müslüman kurum. Paris İslam'dı ama öyle zamanda kışkıra kışkıra diye mi yapardım? Ben ne demirim? Ben Fars'a ne şey yapayım? Bak bu anlayışla Cavit, Seyit Hüseyin o yarım asarım. Müşfik, Şemet Orun Gişmen, sonra o değişti silahmetini vesaire. Mehmet Said Ordu vardı, oğlu böyle şeyler. Çoğu el kuru gelmişler, Behti diyelim Nezmi, Hadi vs. Ve aynı zamanda onlardan sonra gelenler var. Abdurrahim Bey Hakkı Vediyev, Necep Bey Vezirov. Ve bunlar da Rusya'da tersil aldılar, geldiler. Ve bunlarda da o mesele var idi. Ama hansında İslam'a rağbet var idi. Öyle hamsında Müslüman oldum. Olduğuna göre bir gurur hissi, bir vügarlı sayırlar üzerine İslam olduğuna göre. İslam'ı bir vügar menbeyi sayırdılar. Abbas Sahat'in Abdullah Şaiq'e bir tane şiiri var. Orada diyor, eğer biz Kur'an'a itaat eleseydik, vətən övratları bu gün düşməzdi. Başlayıb bir İslam filosoflarını, İslam alimlerini sadalamağa. Çok keşen şəkildə. Bəli, Abbasullah Abbaşxan. Abbasullah Abbaşxan o çok maraqlı bir şəxsiyyət olurdu. Ve eyni zamanda onun şəxsiyyətində bəyat edilmiş o üç amil çok belə əzəmətli şəkildə birləşir. Vəhdət edilir. Nədir olar? Din, milli mənsubiyyət ve dünyavi inkişaf. Onun üçü de o adamda yüksek seviyedeydi. Bu istenilen Rusya'da Çar generalıydı adam. Rusya'da o zaman dünyanın jandarması hesabı olmuştu Rusya. Dünyanın jandarması adlandırılıyordu Rusya. Bütün dünya Rusya'dan titriyordu, korkuyordu. Ve artık doğrudan da ele olmasa da dünyanın medeniyet merkezi sayılırdı. Medeniyette geri de gördük. İnşaat var ama dünyanın medeniyet merkezi de değildi. Ama korkularından onu da sayırdı. Ve hemen o merkezdeydi. Abbas Kulağa. Peterburg'daydı. Abbas Kulağa, Müslüman oğlu. Başı balası. Türk balası. Dünyanın sivil milletinin mühendisleri içerisinde.
onlardan çok âli mertebededir o. Davranışta da, medeniyette de, ehlakında da, bilginde de, ister ilmi, ister o dini biliklerinde de. Her cihetten o hamudan yüceydi. Ve aynı zamanda o güzel edibiydi. Güzel yazışıydı. Onun onun nasihatleri uzun dövürler. Dersli kimisi var onun. Abbas Kulağ'ın nasihatleri. Nesai. Nesai. Biz ona da öz saytımıza yerleştirmişik. Nesihatleri. Öyle mi? Orada bir daha maraqlı, bir daha maraqlı şey var. Bilmirəm indi onun bir neçə versiyası var. Yəni ola bilsin Sovet dövründə müxtəlif çapları var da. Bəzi yerdə dinlə bağlı olan yerləri yığışdırıblar. Bəzi nüsxələrində. Ola bilər. Abbas Kulağın həyatı indi yeri gəlmişəm bizim onun o dinlə əlaqəli yüksək məqamlı bir şəxs olmasına olması hakkında şöhbete biraz genişlendireyim o. Ben bilen yaxşı olur. Çünkü başkaları çardan erziyle karşılığı istifa da yok da tekavüde çıkıyor. Hərbi hizmetten azal olur ve ona şərqe sefer etmeye icazı vermesini karşılıyor. İcazı alır. Ve Şərq ölkələrinin səyahətə çıxıyor. Türkiyə, İran, İraq, Şərqi Ərəbistan vs. Ve həccü ziyarətə gedir. Yolda İran şahzadəsinin dəstəsinlə rastlaşır. Bir müddət bulandan beraber bir yerdə zəv vardı. Onlar da zəv vardı. Həccü gedirlər İran şahzadəsinə. Bunlarla yol yoldaşı olurlar. Bir mənzilde bunlar gecələmək üçün düşərgə salırlar. Düşərgənin ortasında şahzadənin şahana çadırı, başında şiri kuruşuç, karşısında ajanlar çeşir çeşir. Abbas Kulağ öyle çadır şəhərci yer anıtlar ki, çok cemaat gidenler. Çadırların arasında Abbas Kulağ gezirmiş akşam tarafı. Bir de Şahzadenin çadırının kafanına köşemde o parçayı yazılıp da sonra tercümesi verdim. Ezber yanımda kalmıyor. Bakınca yazılıp ki o Kerbala müşebbetinde ben demek hemen gün bir gün geçirdiler Aşure'ye. Aşura mərasimində iştirak eləmək üçün bir günlük mənzil geçirdiler. Çərşü keçirir, hiss keçirir. Hamısı eyni zamanda şahsadır o çərşünü orada bir beysirlə təsvir edeyim. Ki mən həmin müşibət zaman, döyüşdə orada olsaydım, mən düşmənin qoşununu tarman edirdim. Bu danışa çok gece hana geldi Abbas Kulağa. O da şair de. Götürüp belahatın hemen yer çadırı onun çadırının kabağına vururlar. Oraya oraya yazıyor. Ki orada olsa uydursam Türk'ü kim kaçardı? Bu yazıyor ve gidiyor. Piyadat gelir. Azamlar bakıyor. Bu şahsatıyı çekil edik ki. Çiz şu aparıyla bunu görür. Bu da adı paltadı. Böyle de çok cismen kelimsiz bir adamıymış. Balacı zayıf bir adamıymış. Aparırlar diyorlar ki şahzade Allah hazret namlarına bu kişi böyle bir şey yazdı, şey tekrar etti. Bu gel olur. Sen ben tekrarım tamam. Bu bak bende böyle bir şey var. Nereden bir olur böyle. Çekilip gider bir neçen aylar. Bir de böyle şey var. Bilal boğazıma neyse çöküyor. Gıcıklanma bir anda.
Diyor ki, hiçbir cevap da değiştirmek istemiyor. Ve diyor ki, asılsın. Bunu başarılara tabi olur. İkinci bir, iki defa bu böyle şeyden istifade edeyim. Belki de 102 defa. Ama ikisini geç dedikler. Ben de bakmışam, bilirim. Bir ailesini de derim, olup. Diyor ki, Allah Hazreti Şahsade, sizin koçumuz Ermen Tabi'yem, emredi de aslında bu arım kurdan mahkete. Ama icazı verin, namazım vakti, namazımı kılayım. Canım sonra hükümünüzü icra ile gittiler. Diyor ki, eskal, bu gece namaz gibi sonra da özünle götürülmüş. Çar generalinin patronu giyinir ve gelir. Kapıdan girende Şahzade maç kalır. Ve der olur korkusundan vahimeden. O dünyanın jandarması olan ülkenin generali. İran onun karşısında bir çivin gibi bir şeydi onda. İran indi biraz birbirine danışıyor. İran'ın tarihinde bir sebeple Şah İsmail'dir biraz balık kudretlendirdi. Bir de geldiğimde o dara doğru der. Ümumiyyətlə İran ayaqaltı qalmamışam. Çingizin, Teymurun, Batının, o bizim ayağının altında qalmamışam. O gün həmin dövrdə onun üçün Rusiyadan qorxurdu. Və dizik də köşür. Abbas qulağının qarşısına kürünə-kürünə gəlir. Bağışda gözük istəyirəm. Özə bu, Abbas qulağının qeydi deyil. Onun orada şahidlər olub, çox adam görüb bilir. O deyir, dur ayağa şahsadır, dur. Tamam. Zaman da o iyi bir siyasi var imiş. Deyir, dur. Deyir, çek günahını. Şahzade deyir, deyir, çektim. Ama ola olaydı ki ben bu adam olmaydım. Sen axı beni astraj edin, benim balalarımı, ailemi, içim qoyac edin. Benim nesilimi, qohumlarımı, yüzümü, yüzüne sallaydı. Axı niye? Axı sen dünyalı mısın? Sen kimsin o dövrede? Cüzgü genci haberler var idi onların karşısında. Evet. Bak bu Abbas kulağı. Ve gidi ziyarete. Ziyaretin kaydında Mekke ile Medine arasında Vadi-i Fatime'de bu şerce vakti gece Allah'tan arz edilir. Deyir, elini kaldırır dərgaha, deyir ki, benim müqəddəs torpaqlarda haqqı borçdur. Sabahısı xəstəliyin iki günə türüldür. Tamamıyla sağlam Abbas qulağa, qəflətən, elə isə xəstələniyə ki, görmücür və iki günə türüldür. Və orada dəfn olmuş, qəbir durdur. Bak, bunun haqqında belə söhbət edəndə, çox, yine ümmetle rağbet olmayan adamlar yine gelir. Sen çok güzel dedin o söhbeti, güzel söhbetlerden. Şu o gün şahsiyetlerimizin hayatı bizim dilimizin bizim için değerini, ezemetini bize çatırır. Onların hayatı bize çatırır. Abbas Kulağ'ın üçüncü meselesi o. Yani ha, sen bunu Nurman'ın torunca, sen danıştın ya. Yani sarsın ben sana bir şey diyeyim ki, emin onu biraz daha tentenalı, daha geniş danışır. Çok iyi de danışmışsın. Diyor ki, Allah Hazret, Allah'ın deyir ki, içme. İşte hanım deyir ki, kimi bulasın, gülüşte olsun. Hanım şimdi, gör sağla bak, zeka bak, zeka, gözüne güce bak. Eyni zamanda hemen mesele yok. Orada ölümden kurtardı namaz kılmak. Orada da Allah'ın hükümünü yerde salmalı. Cindardı ki, sardı cindardı. Ve onun neticesinde hem o beladan, katadan canlı kurtarır, hem de gelecek nesillere o paktan şubut edilir ki, İslam'ı, değerleri, dinimizi hiçbir mensebe, hiçbir gücün karşısında mağlup eləmək olmaz.
İmparatorun karşısında da o özünün dini mensubiyetini korudu, dininin ezemetini sakladı. Ve diğerler de onun için. Bir ne demeye olar mı ki? Biz dedikten mən ve mənim için fikirleşen gənclere nəzər tuturum. Dini ziyalılar, dini ya istər ruhani təhsil olsun, olmasın, axırı ki, götürək bizim ətrafımızın dostları, din işlərlə məşğul olan dostlarımız, ziyalılarımız, dini ədəbiyyatda mütaliəsi olan, eyni zamanda milli yöndə mütaliəsi olan, hər iki cəhətdə sağlam şəxsiyyətə sahib olan dostlarımız. Belə demək olar mı ki, biz, yaxud da bizim bu oyunumuzdadır ki, əsrin əvvəlində olan ziyalıların görmədiyi işləri görməliyik və yaxud da görə bilərik. O nədən ibarət idi? Bir dənə məqalə bizim jurnalın sonunda bir sayfada mən yazmışdım. Xəyanətin müsibəti. Onu inşallah imkan var, onu ələ gətirə bilsək, şey eləyərik. O da buydu ki, həmin əsrimizin əvvəlində olan bizim ziyalılar, bir neçə dəfə bu söhbətləri biz müəyyən qədər eləmişik. Avropada parlaq Avropa mədəniyyətini görürdülər. Oradakı inkişafı, iqtisadi, texniki, elmi texniki inkişafı görürdülər. Şərqə qayıdanda, öz ölkələrinə qayıdanda görürdülər ki, nə gündədir, nə qədər geri qalmışdır. Və bunlar bəlkə əsəbləşirdilər. Və qələm işlətməyə, tənqid eləməyə, qamçılamağa başlayırdılar. Mövhumatı, qaracırıqçılığı, geri qalmışlığı tənqid edənə başlayırdılar. Amma bir çatışma cəhəti biri bu idi ki, onlar millətin gənclərinə mi deyim, ya müsəlmanlara demirdilər ki, biz mövhumatı tənqid edirik, amma dinin həqiqəti budur. Misal üçün götürək köpəyə ehsan və başqaları. Götürək Sabirin bir çox şeirləri. Götürək Mirzə Cəlil Məmmədquluzadənin yazdığı, dinə əleyhinə yazdığı kəskin feyletonlar. Məxsus Sovet quruluşuna gələndən sonra əməlli başı sərbəst şəkildə Allahın özünü bilə inkara doğru yazılar yazmağa başladı. O, məndə o feyletonlar var. Bunlar dini tənqid edirdilər. Əslində biz de dini tənqid edəmirdilər. Biz o dövrdə onların bəlkə halı nəzərə alaraq, bunlar hansı şəraitdə böyüklər, mədrəsə təhsil alırlar falan. Deyirik ki, onların məqsədi, çünki özləri dindar şəxsidirlər, onların məqsədi dini tənqid eləmək yox, dini mövhumat tənqid eləmək olur. Çox gözəl. Cəmaat haradan biləydi bunu? Sənin yazdığın əsər gedir gənciyə çıxır, başda yazın gedir gənciyə çıxır. Gənciyə, bəlkə sənin haqqında sənin məqsədə haradan bilirlər ki, sən əsərində qeyd eləməmiş, yaxud sonraki nəsillər və müasir nəsil. Onlar haradan bilsinlər ki, sənin məqsədin mövhuma tənqid eləmək olub. Onu siz kimi az sayılı ziyalılar başa düşə bilər. Özünüz deyirsiniz ki, məktəbdə, başqa yerdə bir çox ziyalılar, müəllimlər var idi ki, onlar dinin ziddinə olan şeylərdə bunlardan misal çəkirdilər. Həqiqətən başa düşmədən, təhliləmədən, onların şəxsiyyət haqqında məlumatı olmadan. O ziyalılarda ən çatışma cəhəti buydu ki, nöqsanı göstəriblər və düz nədir? O göstərilməyir. Bugün bizim bu anımızda duran vəzə budur ki, bu ziyalıları cəmiyyətə çatdırmalıyıq, öz də bunları izah edilərə çatdırmalıyıq cəmiyyətə. Nədən ibarətdir? Toş Sabirin şeirləri. Sabirin şeirləri müasir dilə, müasir dövrə uyğun təfsir olunmalıdır, şərh olunmalıdır. Sabirin şeirində ərəblə farsa deyilə ila maşallah. Nə qədər ərəb fars sözləri var. Nə qədər İslam mədəniyyətindən su içən ifadələr var. Onların müasir nəsil, hətta müasir ziyalılar xəbərləri belə yoxdur. Deyirəm, Hacı Rəsulzadənin kitabını Yaman günə qoyublar. Profesordur. Bu adam baya düşünmür ki, bu hədisdir və hansı hədisdir? Onu başa düşmür bu adam. Amma biz başa düşmüşük. Az da olsa öz dərsimizə başa düşmüşük. Müasir nəsli
Cuman edirəm ki, bunlarla necat vermək olar. Cəmiyyətə belə deməzsən ki, ay balam, Sabir, kim idi? Bu şiirdə bu ibarələrin mənası budur, hə, bu Peyğəmbərimizin hədisinə şərir, bax, Sabir necə bir şəxsiyyət idi. Sabir burada mövma tənqid edildi, amma unutma, Sabir deyir ki, Əşhədü billahil əliyyil əzim, mən də müsəlmanam, aşır vanlılar. Kəlimə şəhadət çətirir ki, elə düşünməyin ki, mən kafirəm. Başqa bir yerdə İmam Hüseyin ə.sələmə aid nə böyük yüksək ibarələrlə mərsiyə yazıb, dinin həqiqətinə dair başqa-başqa, deyir ki, burada gətirməmişdi deyəsən. Misal üçün, yetdilə sərmənzilə əğyar, yaqum ərrəhil, bunu kim başa düşə bilər? Eygizu və stəcilu, ya əhləl İslam, əddəxil. Bunu müasir heç üzrəyallar başa düşməyə, amma mən bilirəm burada nə demək istəyir burada. Elə də ki, bu tədənni, bu tənəzzül, bu kəsalət tabikik, getdi izzət batdı millət, fəqr-i zillət tabikik. Tabikik tam farz sözüdür. Misal üçün, ola bilsin, bir tədənni sözü işlətmir, dəs tənəzzül işlənir. Bu cür ibarələri biz qəşən şəkildə farz ərəb dilini bildiyimiz üçün dərk edirik, müasir nəsilə onu bizdən başqa kim çatdıra bilər ki? Yaxşı. Deyirsən ki, hədisdir, farz ərəb tərkibli sözlərdir. Onları çox adam başa düşməyir o vaxt, hətta indi başa düşməyir. Bəs sahabi nə yazmıyor? İndi təsəvvür etmək. Mən əsas indiyini deyirəm, o dövr ola bilsin, başa düşüblər. Yox, o dövr. İndi başa düşməyirsə cəmaat bu cür. O zaman cəmaat kütlə avam idi. Hərbi tanımayırdı. Çoban ayağı patavalı bir millət idi. Doğrudandır. O nadanlıq dövrüydü, cehalet dövrüydü. Arada bir Sabir. Sabir kimi cüha. Sabir bir de şair kimi meşhurdur. Sabir hem de mütefekkir kimi meşhur. Adamla şair düzeldir, poetik sahneler yaratabilir, güzel vezne salabilir vesaire. Ama mütefekkirdir. Sabir hem de mütefekkirdir. O sadiqlarımız hamısı şeyləri, mütəfəkkiri, məşhur müharibələri idi. Və Sabir kütləb onu anlamayacaqsa, nəyə yazır? O gün əsərlərdir Sabirin hədəfi, sizin ibarəm edəndir. Məqsədi. Amma orada hədəf sözü düzdür. Onun hədəfi həmin o hədisi, həmin o dili bilənlər idi. Onlara çatdırırdı sözü. Harada müsəlman görürəm, borcu. Bu nə məşhur şeylərdir? Sabir müsəlmana kürətməliyir. Sən deyirsən ki, möhumata, xurafata qaçmaqdır. Amma onu aydınlaşdırmıyırdılar. Düzdür. Ona imkan yoxdur. Ona imkan yoxdur. Lazım müəyyən mənada, müəyyən qədər o işlə məşğul olurdular. Amma hər bir şəxs öz zəmanəsində olurdu. Onu yadda saxla. Bu, aksiomatik ifadədir, aksiomdur. Aksiomdur. Hər kəs öz zəmanəsində olurdu. Peyğəmbər öz zəmanəsində olurdu. Hətta din kitabımızda olan ayələrdə qurmadan danışmaq, nə demədən danışmaq da özündə bir məkan, zaman mühitini özün göstərir. Məkan və zaman məsələsi həmiş olub. Bəşəri hissləri, bəşəri fikirləri, bəşəri hökmləri anladan o ayələrdə
mehel, mehelli, mekan ve zaman təsiri var. Ərəbistan mühitindən söhbət edir. Ayələrini çoxundur. Ben bunu niye deyirim? Çünkü hemen sahabeler, şehit edimler, meyze gelirler ve diğerleri öz zamanasını olurdu ve hemen dövürde senzura var idi. Hemen dövür kimden deydi? Rusya'nın. Rusya tabiçinin deydi bir anda. Sabir'in dövründe de şeylerin dövründe de sahabeler. Ve hemen dövürde Rusya'nın karşısında duran bir mesel var idi. Müşalmanın müşalmanlıktan uzaklaştım. Onda sabırcılık hizmet edirdiler. Bunlar katı müşalman idi. Bunlar egideli müşalman idi, özleri. Emin olamamış. Ama hurafatı müvfatı tenkit eylemekle, ifşa eylemekle, tefsir, şer imkanı azıydı. Ve çekinmek de var idi. Hurafatı mühumatı Fatma Kazbanları neylerdi ilahi? Bili Ahmak canları neylerdi ilahi? Diyen Sabir Cəlil Məmməd Ruzadənin öldü resimindeki İskender bunlar hamısı zamanının tənqidiydi ama üç-dörtlü şekildi. Hurafatı mühafatı tənqid edəndə elə nəzərə çatdırırdı Peterburg'a ki, mən İslamı tənqid edirəm. İnanırdı görünmür bu dəlil. Bəli, eləydi. Qəbul edilməz çətindir. Eləydi. Cəlil Məmməd Molla Nəsrəddin jurnalı, o cür demokratik jurnal, o cür milli jurnal. Bəs nə yaxşı yaşıyor? Sənin işin, jurnalistin. Birbaşa sənin işindir, nə onun, nə mənim işindir. Molla Nəsrəddin jurnalı, o cür her tarafı sarkazımla, güclü satirik, öldürücü satirik, hamçılayan bir jurnal. O dövürdü, dövlete de lazım gelen de sen mi dediyordu. Ama işte, bunu ne yaşı yaşayabiliyordu? Çünkü senzuran yayındırabiliyordu. İskender ne diyor, ne konuşuyorsun? Diyor ki, burada. Misal, Sabir'e diyen dışarı devler de ki, sen bir müşalmanı uyatmanı çalışıyorsun. Öyle sen ne danışırsın ki? Cemaat'a deyir, he, benim böyle ağlayıram. Millet Fatma'a deyirim. Ama Rus jandarmı, senzor. Ne kimi fakt var? Ne? Ne kimi fakt var, delil var ki? Misal Sabir'i çağırıp indirdim. KKB mizatır. Misal KKB de, o dövrün KKB'si. Ne kimi faktımız var ki? Sabir'i çağırıp indirip incidip deyip ki, ha, böyle yazma. Ha. Buyur. Hiç eşitmemişim ben bu şeyi. Çoğun ama. Cafer Cambarlı'yı 34. O ki Sovet dövrüydü. Hayır. O Sovet dövrüydü. Ne? Cambarlı Sovet dövründe. Hatta Sovet dövründe. Yok Sovet öyle tamam fark edilir. Çar Rusiyasının dövründe dine karşı bu tür şəxsi münasibet yok idi. Ona söhbət yok. Sovetdeki kimi. Söhbət yok ama orada mesele din dövrü. Mesele milletin oyadılmasının da məşhurlan mübarizləri qamaşdırmaq. Çar Rusiyasının qarşısında duran əsas problem oydu. Müşalman şərqini oyatmağa çalışanın başını kəs. Birinci Piotr'un vəsiyyətləri neydi? Şərqi oyanmağa qoyma. Oyatmaq istəyən olsa kəs. Yat. Yat bana. Sen diyen onlara. Sabir için. Yine sabir için. Hemen o Çar Rusya'sın dediğine ironiyordu. Bu ironiya. İroni bilirsin mi? Üçörtlü riskant. Ha. Şimdi diyorsan o zaman öyle çergipler, çersirler, çergikler var idi mi? Haddinden çok. Biz adeten Sovet dövrü için bunu işlemişiz. Böyle bir şeyler. Dövründe indi məktəb bir dini dinə qarşı çıxmaqdı. Orada dinə qarşı çıxmaq üstörtlüydü. Milli oyanışa qarşı çıxmaq. Çox bariz şəkildi. Misal üçün nə kimi
Ne kimi fakt var? Ne kimi bir misal çəkək. Belki Sabiri, Seyid Əzimi, Mirzə Cəlli Sovet dövründə çağırıb sıxışdırıblar da. Bir arada belə bir yazı, belə bir şey var mı? Sovet dövründə. Sovet dövründə demirəm mən. Çar dövründə deyir. Bu əsərlərin dediyim adını çəkdiyimizdəki Sabiri misal çəkirik. Əsasən Çar Rusiyasının dövründə yaranıb bu. 22-dən dəyək əvvəl yaranıb. Hükümet Sabiri, Seyid Əzimi öz eski yaradıcılığına göre Çar Rusiyası incitmiş. Yani sen elə demişsin, elə mi? Çok incitmiş. Sabiri o güne sağlıklar için. 11 uşağı olan büyük hayır olurdu. Sabın satıp bir şey satmadan öğün dolandırmış, köle tepememiş. Sabiri o güne sağlıklar. Kusursuz tavsiyonla buna iş vermiyorsunuz. Bu patriot kim? Çünkü bu adam milleti oyatmanın anlaşılır mı patriot? Şey dedim ne kadar çalışın sağlığında bir tane broşürasında çap elektirebilmiş. Sabit olmuş mu? Kıraç olmuş. Sabir'in talihiydi, malumi Seyid Əzimin talihiydi. Molla Nəsrəddində çap olunurdu. Molla Nəsrəddində çap olunurdu da. O kitapta söhbət edir. Kitap kimi onların heç biri sağlığında o kitabını görmüyor. Ne yaxşı Cəlil Məmməd Qurcadə Şeyrəni dərcə edə bilir, nəşir edə bilir, elə mi? Jurnalın özünü, öz felitonları da. Jurnalın, ben onu dedim da. Jurnal ne yaxşı yaşa bilir? Çünkü Mirza Rəhbər Sağlam, Cəlil Məmməd Qurcadə hem de siyasi cihetten çok hazırlıklı müzefekçiliydi. O, özünün o sahede hazırlığına ve bacarına güvenerek meydana çıkıyor. Jurnalı, Şərqdə en meşhur jurnalıydı. Onu dərcələməyə başladı. O bütün maniyaları aşa bilirdi. Səbəb tapırdı, cahila bilirdi. Onu Qafqaz canişini Yermolayev dəfələrlə o məqsədinə çağırıb öz kabinetine gir. O jurnalı bağlasın. Amma bu mücəfəkçik. Onunla söhbətlədiyi 10 dəqiqədə onu həmsə qalib yarıb oradan qalib çıxıb. Çünki qoymuyor jurnalı bağlamağa. Onun duhası qarşısında deyir, General Leytinant Yermolayev aciz qalıyor. O qətiyyətlə onu çağırırdı ki, jurnalı bağlayacaq. Özü də onu qəzəbləndirən oldu ki, o çox qəddar bir çar generalıymış. Qafqazın canişini. Ki, o adı müsəlman dünyasını oyadı. Xüsusi tapşırıqla ki, jurnal bağlanmalıdır. Bağlayabilmir. Faktlarla sübut edildi ki, mənim jurnalımı bağlamışdır. Mən dövlətə qarşı bir şeyim. Amma çox şey edildi. Neydi çox şey edildi? Dövlətin qarşısında şərqdə siyasət ondan ibarət edildi ki, şərqi yuxudan oyadım. Amma bu adım oyadım. Bu adım elə qoğurdu ki, o improvizasiya deyilən sözlər. Sözü pırlatmaq, nə eləmək. O improvizasiyadan sübut edirdi ki, mən Rusya vətəndaşını müasir bir adam kimi görməyə çalışıyorum. Rusya rəva görərmi ki, onun vətəndaşı avam olsun. Yəni, sən məntiq qarşısında yerimə layıq deyilə ki, yox, çar tapışırır ki, Qafqazda müsəlman avam olsa qalmalı. Bu, belə məsələlər çox hücudur təhlükə. Varibdir. Sabiri şükürler təhkir ettirilmişlerine kadar. Şu tapşırıq mı? Şeylerim ağlamağa məcbur edilmişler şeylerim. Ki sen bir defa bize bir davrona koymuşlar Sıvanlar yalanında buraya. Sıvan idi. Şu tapşırın orta metrekleri o. Məhvələdi da, 9-cu sinifdən sinifi bitirənlər, Nansamam orta məktəbi bitirmiş hesab olunurdu da,
orta tersini devam etmek için kabul imtihanı vermeye o böyle bir kanun yaratmışlar. Ve hemen ilde birinci defa gelip o işe tebrik edildiğinde rayonun tersil şöbesinin mühendisi açıklamadaşı bir mahvala var idi kadın. O geldi, gelmiş. Onun iştirakıyla imtihanı çözdük. 28 nefer müşbet kimmet aldı. 7 nefer kişi aldı. Ne demek 10. sınıf mevcut olmalı. Onun için için bir de şikayet edilir şakir var. Bunu bilen de Cale oldu. Ona tavsiyat verdik ki mesela seferde orta mezhep olmamalı. Bir de beni rayona çağırdılar. Dedim, özel insanın demek mezhebinde bu kadar sabahtıkçak. Dedim, ne demek ki? Başlaşmıyorum. Dedi, sizin imtihanında onun için bütün 28 nefer uşak yavur gitsin. Yani 6 nefer pis olur. Yani bu hakikate uygundu. Dedim, onu sizin özünüzün tersi şöbesinin şöbe müdürü, Metodya şöbesinin müdürü, Mahmut Ağa sana seçmeyi nasıl olur? Sizin olmayından sözü. Dedi, şuna alırsınız. Dedim, onda biraz kötü tersi şöbesi, oyuncak sardı. Dedi, çok tanışırdın. Dedim, siz beni mecbur misin demeye bunu. Böyle çok böyle alçak, her şeyi diyen zırramanın biriydi. Hemen mesela, hemen mesela. Hemen üsuldan istifade olurdu. Burada o keskinlikte tekiflere maruz kalıyordu. Sabir de o tekibiydi. Tersiydi mi mesela benim o kişi bir işimde mesela. Onların da o büyük işinde çakırlar, çakırlar. Şöyle Sabir'in kavançası şu ölmüşler. Çünkü ya sen ne bileyim bizim sen söylüyorsan bize öz eserinde, şehrinde ne sen söylemişsin? Çünkü bizi sen kanması hesap ediyorsun. Diye başmadın onu. Ben diyelim ki yani şu kanında kanmaz olma. Ve kanmazsan sen dedin dedin böyle vurup çöze şükür dediğimiz de dedirmiş. Şu tavsiyelik mi? Yani diyorsan cemaat Sabir'i dövmek için onların özlerinin yere karşısında mekşeli var. Diyor cemaat şöyle çatamıyordu. Onları Sabir'i dövmek için durmuyordu. Onları o işe vardır eden güçler var. Var idi şey derim. O da kadar baktılar çok. Değil. Ama o dediğim doğrudur ki avamlığın hırafatı ifşa eylemek, tenkit eylemek ne yanaşı onları yeni zamanda mariflendirmek işte parmağının bölümünde. Şerh de olmalıydı ki ben dini tenkit eylemiyorum. Ben mollanı tenkit eylemde avam savaşsız, egidesiz, imansız mollalığı özüne şuarı perde edip eylemiş şahsi menfaat orunda çalışan adamları ifşa edirem. Ben dini ifşa edemem. Dinmiş hemen molladan ibaret değil. Esir molla ele olmamalıdır. Dinmiş ele demir. O delbet o genişlikte şer-i izah yok. Ama bu demek değil ki onu kütle ile biz düşündüğümüz kimi, dinin kendisi kimi, dinin ifşası mı burası çocuğu? Eyle başarkenler olurdu. Ama yerlerde bizim çok ziyarlarımız da var idi. Hemen o Molla Nesreddin jurnalına tebliğ edilen, yayan, teşvik edilen, seven bizim yerlerde ziyarlarımız da var idi. Gördünüz mü? Bunların yazdığı şehirler düşman dermanına ne geçen su döştü. Sovet dövrü baştan kifayet kadar din əleyhinə bunlardan istifadə elədi. Mən bəzi yerlərə toxunmuşam ki, sən əgər həqiqəti nahaqqı deyəndə onun yanında haqqı çatdıra bilməyirsənsə, heç deməsən ondan yaxşı idi. Burada var. Amma bir yana Sabir deyir ki, yazmasam dura bilmirəm. Şairəm, vəzifəm budur ki, əşar yazın, belə bir şeir var onun. Və yaxud da ağ qaranı... Ha, gördüğüm nikbeli eyleyim. Onlara demek de olmuyor ki siz susmalıydınız. O çerde kaynayan bir tufandı, ne tarz susun. Ama bunlardan çok büyük bir məsuliyyət tələb olunurdu ki, belə bir qaranlıq mühitdə bunlar görəsən
bu yanlışlıkla, bu mövhumatla ne tür mübarizə aparmalıydılar? Ama indi biraz həmişə bizim o dahilərimiz haqqında danışanda biraz geçirdim. Çalışacağım, ne yol görmek olmuş. Sabir hemen şehrin akılında ne diyor biliyorsun? Diyor ki, niye mes böyle belerdiysen magari gözünü yoksa bu aynada eğri görürsün. O eğriliği düzeltme istiyorlar. Şimdi diyorsan bu sabah bizim Müslüman dünyasında Hakkı İslam'ın kılıncını çekenler, alimlerimiz var. Onların Avrupa'da, dinin düşmanı olan cephede, onların danışığından, haradasa kutbesinden, haradasa bir çıkışından, neyindense, neyse tapıp onu şuar eylemek imkanları yoktur Müslüman. Elillah da. Öyle şey hemşe var. Şimdi bir Sabir'in yaradıcılığından, gəldin, şeydin vesaire, yaradıcılığından düşmən cəhbəsiyi istifadə edeyim. Onu tamam ayrı şəkildə, məqsədinə uyğun şəkildə istifadə edeyim deyə Sabir və o qəbirlər, yəni günahkardır. Yox. Onda mən belə bir yeşun nəticə qəbul edirəm özüm üçün. O da budur ki, onlar məcbur idilər. Nöqsanı göstərirdilər, amma şey haqqı bəyan edə bilmirdilər. Kifayət qədər, baxmayaraq ki, əsərlərində müəyyən qədər işarə edirlər ki, biz də müsəlmanıq, biz də məqsədimiz budur, filandır. Az da olsa işarə olunub. Onda bizim öhdəmizdədir ki, müasir dövrdə, müasir gənclərə, müasir cəmiyyətə, indinin özündə onların həqiqətini dərk eləməmiş ziyalılara çatdırmaq ki, bunların məqsədi buydu, və onlar bu şehirlərində filan şey demək istəyirdilər. Yəni deyirsən ki, indiki cəmiyyətində o şehirlərin şərhinə ehtiyac var? Mən deyərdim ki, indiki cəmiyyətin İslam mədəniyyətindən uzaqlaşmağı nəticəsində onların şehirlərində yatan İslam marifi üstü toz basmış halda qalıb. Sabirin bəyək adicə mən bir dənə şeirini oxudum və yaxud da bəzən Peyğəmbərimizə müraciət edir ki, ey Peyğəmbər, gör ümmət nə gündədir? Orada Peyğəmbərə elə ifadə işlədir ki, o ifadəni ancaq dinşünaslar bilə bilər ki, burada Peyğəmbər demək istəyirdi. Elə ləqəblərdən istifadə edir. Abbas Səhəd, Abdullah Şaiqə yazdığı şeirdə elə ləqəblərdən istifadə edir ki, dinşünas bilir ki, bu Həzrət Əli demək istəyir. Müasir cəmiyyətdə nə ziyalı bilir onu, nə də gənclər bilir. Onda biz cəmiyyətə bunları tanıtdırmağa çatdırmalıyıq ki, bax, bunlar iki qoşa qanadla insaniyyət səmasında pərvaz edən insanlar olub və onların məqsədi bu olub və bu şeirdə filan ayə işarə edir, bu hədisdə filan kitaba işarə edir, Peyğəmbərin yox da Həzrət Əlinin kəlamıdır və burada bu şeirinlə nə demək istəyir? Onu bir ilahiyyatçı izah eləməsə kim izah elə bilər ki? Mən bu işi öz imkanım, savadım qədər, dərkim qədər həyata keçirmək istəyirəm müəyyən qədər. Nə qədər ki, burada belə bir təşrif edirəm ki, bir dənə Sabirin bir dənə şeirini götürüm, müasir nəsilə izah edən şəkildə yazım gətirim, baxaq görə bir, bu iş uğurlu işdir yoxsa yox, yəni alınarmı? İctimai siyasi cəhətdən, mədəni cəhətdən, din cəhətdən, millət cəhətdən, elə bir ki, Sabirin şeirləri bizim üçün gözəl bir bəhanə olmuş olsun ki, müasir nəsillə onun öz ziyalısının dilində danışma tipə demək ki, sən öz ziyalını tanımayıbsan və sən nə qədər ki, İslam dilindən, İslam mədəniyyətindən, hətta Ərəb əlifbasından uzaqlaşıbsan, öz həqiqətini dərk edə bilməyəsən. Mürtəzə Mütəhərinin Ərəb dilinin zərurətini, Ərəb dilinin öyrənilməsinin zərurliyi adında bir dənə nazik kitabı var. O, mən tərcümə eləmişim, hazırını dinlə. Deyir ki, milləti öz köşündən ayrı salmaq üçün ən mühüm vasitədən biri onun əlifbasını dəyişməkdir. Əlifbasını dəyişəndə
millet yetim bir yetimler evinde büyüyen bir uşağa benziyor. Ona da soruşurlar ki atan kimdir? Diyor ben ne öyleyim. Anam kimdir? Ben bilmirəm. Gözümü atmışam, ben de burada görmüşəm. Bak bu gördüğüm benim anam da, o gördüğüm atam da. Orada himayesiler de der ki qəyyumları. Çünkü neçə əsrlər boyu bizim ziyalarımız olub ki, bu bizi yaşadan biz onların üzerinde köklənmişik. O da köküs de bitir. Biz o əlifbanı əlimizden almaqla, Ərəb ve Fars dilinden ünsiyyəti əlimizden almaqla aslında bizi öz köküsümüzden götürür. Çünkü neçə yüz il ərzində millet, bizim ziyalarımız, alimlerimiz, elm xadimleri, hamısı bu əlifbini yazıb yaradıblar. Və müasir nesil, onları heç bir ünsiyyəti yoxdur onlarla. Və Sovet dövründə də bizim ziyalılarımızın müəyyən qədər, müəyyən sahələrdə cılızlaşmasının ən büyük amillərindən biri buydu. Və heç bir milləti bizi qədər məhv eləmirlər. İranda, həmin Azərbaycanda birinci latın elədilər, sonra kirlədə, sonra latın oldu. Həmin dövrlərdə İranda da əlifbi dəyişmək istəyirdilər. Amma İran ziyalıları, alimlər şiddətlə müxalifət elədilər, şaha qarşı əlifbanı dəyişənmədilər. Və bugün o millet öz keçmişinlə bağlı bütün şeyler demək olar ki, güclər şəkildə bilir. Kifayət qədər milli qürurlar yerindədir. Öz millətlərini də lazım ya da atiz ağız bir yaradırlar. Amma biz hər şeydən məhrum olmuşuq. Əslində, mütəhərinin dediyi yetim uşaqlar bugün bizik. Əslimizdən, köşümüzdən haradasa bizi bu şeyler uzaq salıb. Aha, burada biraz indi şöhbət bir balaca kənara çıxdı. Biz əvvəlcə, mən əvvəlcə o bizim böyük şəxsiyyətlərimiz haqqında olan fikirlər, özümün dediklərim yekun məqsədindir. Demək, istənilən bir sahədə fəaliyyət göstərəndə onun qarşısında olan maniyaların əsas özəyini məhv eləmək lazımdır. Bilavasitə bir də bilvasitə ifadə var. Bilavasitə olan maniyələri aşmaq lazımdır. İndi biz, məsələn, bizim o böyük yazı şairlərimizdən əsərlərində mövhumatın, xurafatın ifşasına həsr olunmuş əsərləri biz düşmən dəyirmanına su tökmək kimi, ondan istifadə edildiyini nəzərə çatdırmaq kimi məsələni qaldırmaq o işin əsasıdır. 10 ilə yozmaq olar, elə fikirləşmək olar, bəlkə də vaxtı ilə mənfi təsir olur. Amma orada məram, məqsəd, qaya, arzu ayrı olur. Orada ancaq məqsəd millətin inkişafı olur. Onu nəzər almaq lazımdır. Heç zaman keçmişi öz kökümü, öz ocağını, öz babanı pis nəzərlə baxmaq lazımdır. Onun o şəhifsiz, nöqsansız heç bir cəmiyyət olmuyor, heç bir şəxs olmuyor. O biz Allah. Birinci onlarda şəhif yoxdur. Onlarda olsa olsa fəaliyyətin bir sayəsinin axsadı olur. O da şərh məsələsi. O da onların gücü daxilində deyil. Necə ləfə sahibi körək tapmaya daqiqətdir sonra verməyə. O, onun şərh eləmək üçün məhbuatdan mı, nədən geniş istifadə eləmək imkanı şəhəb ola. Mən Ayyivan, Ayrus, Çarizm. Burada mənim məqsədim, sən deyən kimi dinimi ifşa eləmək yok, ay yaramaz. Burada mənim məqsədim dinimdən istifadə edilən əcəlifləri belə tənqid eləmək və s. Həmin o Fazil Qədənfəroğlu dediyimiz Fazil Mustafa bir dəfə çıxışında barabar baxırdı. Yadımda bunu Şah İsmail gördü, qara, ağ yurdu, qara sərdi. Bunun danışından belə çıxdı, Şah İsmail düşməndi. Bunun danışından belə çıxdı ki, nəşimi yaramaz bir şeydir,
Bunun danışanından belə senatörünü ofşa məhv eləmək lazımdır vəşərdə. Bunun danışanından belə çıxsa bu tarixdə hamısı. Zayvolovda bir Fazil Bəylər bəyi bu adam yaxada gəzdirilməli bir bənövşədir. O biraz ne deyirlər keçmişinə yaxşı baxmayana belə bir termin var. Nihilizm söz var. Nihilist. İşlərinin nümayəsi ilə keçmişdə nəsə bu çox aktarma. O söhbəti mən ümumiyyətlə lazım bilmirəm. Bunlar vaxtı ilə fəaliyyət göstəribdir, xidmətləri də olubdur. Biz indi eləməliyik nə üçün? O yaxşı fikirdir ki, onların eləmədiyini biz eləməliyik. Əlbəttə, bu tarixin təkamülünün qanunudur. Təkamülün tələbidir. Onlar bizdən 100 il əvvəl yaşayır. 100 il əvvəlki anlayış indiki kimi dövdür. İndi biz hər şəhərdən onlardan üstünük. Dahilərdən yox, cəmiyyətçilərdən üstünük. Dahi demişim. Adət indiki bizim adi, laf adi orta yox. Laf elə tanınmış şəxsiyyətlərimizdən də sabir çıxmayacaq. Sabir kimisi 500 ildə, 1000 ildə bir dəfə gəlir. O dövrdə olan hamısı nəhəng adamlar idi. Belə bir fikir var. Hələ dövr idi. O... Bizim Azərbaycan şunaslarım, bizim ədəbiyyat şunaslarımızın, bizim təfəkkür dünyasının bilicilərinin həmişə də işlətdiyi bir söz var. Azərbaycan xalqı tarixində Mirzə Cəlilə Sabir qədər bu millətin dərdini, belalarını, xarakterini, xislətini bilən və onlara ağlaya-ağlaya islah eləməyə çalışan ayrı adam olmayacaq heç var. Mən Nizami nəyir ki? Bunlar bu ikisi o dərəcədə millət oğlu olublar. İndi dini baxımdan biraz orada məsələ onların dini xurafatı, məfhumatı hədəf götürdükləri halda yozmalarla gəlib o dövrün müəyyən çəhriklərinlə gəlib dilimizin üzərində çıxmağa. Bu onlara haqsızlıq olar. Onların məqsədi olmuyor. Onların məqsədi olmuyor. Bir gün Lev Tolstoy yaşadım sonra, Lev Tolstoy'un bir əsəri var, Ərəbə. Əsəri götürüb o dövrün bir məşhur tənqidçisi əsəri yazıb, təhlil edib. Ki Lev Nikolayeviç Tolstoy çarı xalqın hüquqlarını çatdalamaqda, nə bilim, filan şeydə, filan şeydə təksirləndirir və haqlı olaraq cəmaatın hüququnu müdafiə edir və s. Bu aspektdə genişləndirir, təhlilini verir əsərin Lev Tolstoy. Bunu oxuyanda Lev Tolstoy dəli olur. Dəli olur, götürür hazasını cumhur adamın mənzilinə. Başlayır bulmağa ağacını. Deyir, sən məni çar babayla, çar atamla məni kümə deməkdir. Mənim elə fikrim olmuyor orada. Sən bunu yalanla danışırsın. Bu bir faktdır. Tənqidçilərin işinə aid göstərilən bir faktdır. İndi Ədəb Sabir rəhmətli, Allah rəhmət eləsin. Şeyh Əzim Cəlil, sağ olsun, bizim söhbəti istəyir, deyirlər, bana qurmanım sizə. Nədən söhbəti? Biz şam kimi yandıq. Biz cızır-cızır yandıq, əlili şam kimi millətimizin yolunda. Siz indi bizi xəyanətkar kimi bu şəkildə qiymətləndirirsiniz. Düşmən də ermənlə sütökəndə qiymətləndirirsiniz. Niyə siz başını buraxıb quyruğunu nə yapışırsınız bizim işimizin? Bu məkulu buyurur. Əsərin mahiyyətinə varmaq lazım. Nə məqsədlə yazdır, nə onun fikri? İndi bu haradasa ayrı cür yozulursa, ayrı cür mənfi fəsad görədirsə harada, arz olunmadan, bu başqa məsələ. O zamanın işidir, o tarixin işidir.
Sonra iki dövrüm gençlerinin orada, eğer olursa onlarda mayan ne bileyim fergeleri çizip götürüp biz özgüçlerimizi bırakıp geçmişimizin, milletimizin seçilmiş şahsiyetlerinin hakkında karşılatlama vermek, onları içeriden cahil edilmek, onların işlerinin tarihen zararlı olduğunu hakkında düşünmek bu düzgün şeydir. Niye onu bir zararlı hesap edeyim? Filan şeye göre. Hemen filan şeyin zararını aradan kaldırmaya çalışmak lazım. Yoksa onları kaleme vermek ne yok? Benim fikrim budur ki heç olmasa sağlam bildiğim ziyalıları müasir nesle izah eləmək, onların sərərini. Bəziləri haqqında şəkliyəm. Misal üçün, bəzi haqqında yəqinim var ki, o tam Allah'ı inkar eləyib. Axundov. Mirzə Cəlil haqqında şəkliyəm. İstəyirəm onun filiyotundan hamısını oxuyam, nəticə gələm. Bu şəkli olduqlarını qoyum qırağa. Amma Abdullah Şaiqdir, Abbas Səhəddir, Seyid Əli Şirvanidir, Mirzə Ələkbər Sabirdir, Məhəmməd Hadidir. Bu kimi şəxsiyyətləri müasir dildə, müasir mədəniyyətə uyğun cəmiyyətə çatdırmaq lazımdır ki, bunlar sizin öndərlərinizdir, bunlar sizin rəhbərinizdir və bunlar bu cür idlər. Sən niyə uyğun gəlməyirsən? Elə gör, mən onlar var görürüm. Bunlar, o işin sənin və dilimizin müasir qılıncını çəkənlərinin dinimizin müasir nümayəndələrinin məqsədi özlərinin işlərinin səviyyəsinlə həmin o nəzərdə tutulanların yaradıcılığında olan iki mənalı olan yerlərin aradan çıxmasını sizin işiniz göstərir. Mən okucu kimi, mən dinləyici kimi sizin biraz işinizə, fəaliyyətinizə bələd olacağım, dinimizin mahiyyətini başa düşəcəm və sabir oxuyanda edəcəm, sabir filan yerdə çəkəcəm. Çox tarzıdır. Yoxsa götürək işimizi bıraxaq, dinimizin təvrüqatını bıraxaq, başaq sabirin yaradıcının içərdən təhirləyən bombələ, onu deyirlər, bura bax, işin başından yapışın. İşin başından. Ki özünüz Quranı təbliğ edin, hədisləri təbliğ edin, fiqhimizi təbliğ edin, şəriyyətimizi təbliğ edin, dinimizin mahiyyətini açın, kütlələrə geniş şəkildə başa salın və həmin kütləni o şəkildə hazırlayın ki, həmin kütlənin istənilən bir nümayəndəsi, Sabiri, Seyid Əzim və digərlərini kimisə oxuyanda onları yaradığında zərərli bir şey var, özü tapsın. Özü tapsın və desin ki, Sabir, Seyid Əzim, Mecəfəzəlaxın başını, Mecəfəzəlaxını da qələt edeyim. Mecəfəzəlaxını da düzeyim. Ərəb ələfasına qarşı çıxışı təyibiymiş. Qoy mən özüm o qənaətə gəlim. Sizin fəaliyyətiniz nəticəsində. Orada hansı fəaliyyətdir? Orada nədir? Dilimizin əzəmətini, dilimizin mahiyyətini, dilimizin dərinliyini, dilimizin daxiliyini bana çatdırmaq. Nədir çatdıracaqsın? Falanca səhif edib əslində belədir, olma yox. Quran belə deyir. Hədis belə deyir. Fiqh qanunlarımız dilimizdən gələn qanunlar bu cür ədalətdir. O ki, dinin mahiyyətinə mən girəndən sonra hər tərəfdən mən də sizin fəaliyyətiniz nəticəsində, dinimizin haqqında anlayış mükəmməl olandan sonra mənim özüm tapacağım o dediyimi şəxsiyyətli olan səhifləri. Mən dedim ki, bəzilər haqqında, məsəl üçün mənim, şəxsi fikrim budur ki, bu adam dinə zidd adam olur. Amma dinə zidd olmayanları cəmiyyətə, onların fikirlərini, onları inkar edərək yox. Onları təsdiq edərək və izah edərək, onların fars, ərəb, qəliz, fars, ərəb kəlmələrinin olan şeirlərini izah edərək, elə bir ki, həzm eləsən İslam dininə uyğun şəkildə, milli
dəyərlərə, söhbətinə onları cəmiyyətə çatdırırsan. Bu isə bu nə problem var ki bu işdə? O öz yerində, o İslam dininin təbliği xətti, o öz yerindədir. Amma bizim dedi axı bir məsələnin milli qanadı var, bir dini qanadı var. Biz dini qanadı tutub ki təbliğ edirik. Milli qanadında bu işinə heç kim məşğul deyil. Müasir dövrdə heç kim o ədəblərimizin yaradıcılığında olan dini motivlərdir, din mədəniyyətidir. Onları cəmiyyətə heç kim çatdırmır. Ərəb fars ibarələrinin qorxusundan Sabirin müəyyən şeirləri başa düşməmiş qalıb. Amma onlarda elə gözəl mənalar yatıb ki, onları ərəb fars dilini bilən adamlar izah eləməlidir cəmiyyətə. Burada nə problem var ki? Dilman, bax bu dediyimə diqqətim şükür. Dilimizin təbliğatı və təşviqatından mükəmməl məşğul olan indiki gənc nəsil özünün istiyadadından, şəriştəsindən, qabiliyyətindən, çalışqanlığından öz yaradıcılıqlarında, əsərlərində, hansı əsərlər, məqalələrin turunda cərdə, çıxışlarında və s. Dilimizin istənilən istiqamətdən, istənilən yönlən, elə mənzərəsini yaradır ki, yeri gəldikə filan məsələdə mövhumat, dini mövhumat buydu, həqiqət buydu. Və həmən böyründə ondan misal çəkirdim. Sabirdən, Seyiddən misal. Ki, Sabirin böyük şairimiz, orada mütləq bu epitetlər getməlidir. Böyük şairimiz, dahi şairimiz, millər üçün şam kimi yanan şairimiz, Sabirimiz bizim filan şehrində dini mövhumatı vuruşma edib və kursiv gedir orada. Möcəzənin içində, aşağıda kursivlər gedir, izahlar gedir ki, halbuki böyük şairimiz yana-yana milləti dini mövhumatdan dindən mövhumat üsulu kimi, vasitəsi kimi istifadə edənləri ifşa etməyə çalışdığı halda bəzən onun bu əsəri dinin ifşası kimi nəzərə çatdırılıb. Şevirəcəmə, burada həm dinimizin mahiyyəti şərh olmur, həm də Sabirin əsəri şərh olmur. Həm də Sabirin millət oğlu olduğu göstərilir yenidən. Onsuz da millətə Sabir çatdırılıb. Sabirin heykəli qoyulub. Özü başarı yox. Bütün qəliblərdə. Sabir ağlayaraq gülən şairdir. Heç o söz deyilmir. Dünyada el adamlar bir də Gogola deyilir bu söz. Ağlayaraq gülən sənətkar. Zahirən baxırsan gülür. Kimisə ağlamaq üçün də ağlayır. Fəhlə özünü sən də insanmısan. Pulsuz kişi insanlığı aşanmısındır. İnsan olanın cahil, cəlalı gərək olsun. İnsan olanın dövləti, malı gərək olsun. Buna bir şey yazıq deyilmək. Heç dünyada heç bir duha Sabir səviyyətində deyil. Heç bir tənqisi satirik Sabir səviyyətində qalqa bilmək. O Allah vericisiydi. Orada Allah sevən idi o. Allah onu sever, o da Allah'ı sever. Ona göre de onun içinde sevilmiştir. Seyyid Azim görmedi. Seyyid Azim Gence'den çeçende Nizami'nin mekbelesini ziyaret ediyor. Orada bir şehir var. Diyor, ey Nizami. Ey Nizami dağılan. Ey Gence'de izli ihtişamı dağılan. Olmuş mu bu dünyada sen mi, ben kimi? İzzəti, nəfsi, heysiyyəti dağılır. Vacib Qəzəmfəroğlunun dediyinə, o dediyi sözdən sonra mənim Sabir Vacil haqqında rəyim tamam o zaman dəyişdi. Yadına görmə, mən çox qəzəblənmişdim. Gördüm, bir buna baxsam ola. Başlamam. Bizim axır vaxtlar başa düşdüm bəzi dillər çoxalıb onda sən. Bizim şəxsiyyətlərimizi. Bunlar çünki qardaş oğlum, bay başladım. Bunlar tarixin
seçilmiş incileridir, minvalilerdir bunlar. Özür de bunlar dinsiz olmuyor. Dinsiz olsan gari ya, gari bu meçhirle meşhur olup orada. Amiri diyor. Şey dedim demek, eğer şey dedim, alir onun çaresi olmaz olur. Doğrudan da cinsiz olursa onda bizim dilimiz çok zayıftır. Başarışlı mı? Mantık böyle değil. Bu neler oldu ki? Neler bu? Dil mi oldu ki? Onun hakkında alı şahsi olan başa düştü ki bu din puçtu. Mantık böyle değil. Ama şöyle diyor. O adam dilimizi bilirdi. Dilimizin ne dediğim olduğunu da bilirdi. O sadece olarak değildi bravo. Kürkülü edip hedde gitme. Sen özünü maskalamak için geliyorsun. Cemiyet içinde oradan geri kaydandan sonra elediğin paralıklar beş kat artık elemek için geliyorsun oraya. Allah Allah'mak için geliyorsun. Allah Allah zanmazsan sen, Türk'üsün. Dövrümüzde de onun numaraları azdı. Öyle de kurmandım sana. O şeylerimin o dediği doğru deyince bu sarıla perdime şu. Başıda o zaman rahatsız kim vermesi oldu. Başlısınız. Kim demiştir cenallah hakkında? Başlı kısaladı cenallah demiştir. Ya Zebrin'e de o dede şey. Kimiydi? Ya Zebrin'e de o dede Nümah Fettay. Demişti ki yardım nasıl kimiydi? Demişti ki kısaladıysa deden. O Beyil Zadda'nın sayı, Zadda'nın sayından çok cenallahını sayı. Azerbaycan'da. Ne kadar general olur? General olunca hırsız ki. Buna general adı veriyorsun ki. Şimdi bu her gün, adını sayıdır. Namış'ta Norman var idi. Bütün dünya bilir ki bu adam oğurur. Norman her gün gitti. O Guli var. Guli ne de o? Meşhur. Mafya. War Zafoni. Onun atası. Norman her gün gitti. Ama ben metrop oldum. Ama Norman her gün kaydandan beri bir çay soruyordu. Gezler her gün vurdu Norman. Ve özür de öyle bir il var mı ki her ziyaretinde büyük faciler olmaz. Her ili var. Yani nasıl unuttun yılda yanlığın olduğu. Yollarda ne kadar, her ziyaretinde ilde ne kadar adam kırılır. Bunun hamısı Allah kırır onları. Diyor ki sen buraya gel istiyorsan benim büyüme. Senin yerin bunu harap ediyor. Benim seni hiç böyle de kurdurmadım sana. Şimdi bizim o şeyleri sen hele yok. Ben dünkü söhbete geçen için bir şey diyeyim ki biz öz sahamızla meşguluz. Biz öz sahamızla meşguluz. Bir İslam marifinin yarmanla. O büyük çelgir alayı beğenden iş. Şimdi hansı hayatta meşhurluk o öz yerinde. İkinci kanat milletin edeblerinin, ziyalarının, şair ve yazılarının ötesindedir ki onun ötesinden gelebilmirler. Kimin ötesinden? İkinci kanadın. Milletin öz değerlerini yaşatmaqdır, lazımını da yaşatmaqdır. Onun keçmiş nesillə arasında körpü salmaqdır. Bu körpü qırılıb. Bu körpü bərpa elə bilmeli bizim ziyalarımız. O bilirsən nədir? Görün kəsdim. O indiki zamanın, indiki dövrünün tarixi ictimai hadisələrinin nəticəsidir. Bu müvəqqəti haldır. Bu öz həllini tapacaq. İnşallah. Cəmiyyət özünün işini tarix boyu bir olubdur. Zəruri məsələlərin həlli tapılır. Əgər o məsələ zəruri idisə, o məsələ öz həllini tapmalıdırsa tapır. Tapmıyorsa demək hələ vaxtdır. Bu məntiq deyilir. Zəruri məsələ cəmiyyətin həyatında zəruri məsələləri öz həllini tapır. İndi bizim boşluq yaranıb. Sovet hökumətinin dövründə bizim güldə sərəlimiz yaranıb. Neçə dəfə bir söhbətləmişik. O mövzuda ki, Sovet dövrü dinsiz dövlətidir, Sovet dövrü. Ama onda müsbət cəhətlər de çox idi. Çox rəvac verirdi mədəniyyətə, ədəbiyyata, incəsənətə, hər şeyə. Və
Ve o cümleden, Azerbaycan'da da Sovet hükümetinin bir tərkib hissəsi olan Azerbaycan xalqının hayatında da çok inkişaf oldu həmin dövrdə. Belə demək olar mı ki? Belə demək olar mı ki, Sovet məğzi götdü, deyəndə nə qədər siz yazın? Nəyi götdü? Məğzini, onun əsas millətin millət olması üçün lazım olan şeyleri onun əlindən aldı. Deyəndə nə qədər çap eldi, nə qədər yazın, nə yazın, nə yazın. Mənə qorxusu yoxdur ki. Deyirsən, lazım olandan məhrum elərdi, eləmi? Hələ deyir, indi sənin yazacağın mənə heç bir qorxusu yoxdur, nə qədər sən yazın. Yəni, millətin əslində millət üçün lazım olanı əlindən aldı. Əsl Azərbaycan milləti. İmkan verdi, indi yalaq. Əsl Azərbaycan milləti, əsl Türk milləti, əsl millət dini köklər üstündə qalxan millətdir. Onu alandan sonra millətin millət olaraq içdən boşalmağa, içdən... Dediyində müəyyən mənada həqiqət var, amma müəyyən mənada. Qismən. O əlindən alınan din oldu, birinci. O 100%. Millət də getdi da. Din oldu, İtalya hükuməti din əlimizdən aldı. Bu 100% gələk. Yəni, niyə qismən deyirəm? Çünki məsələn, dövlət daxilində hər hansı bir millətin həyatı, məişəti, mədəniyyəti, inkişafı üçün çox şaxəli fəaliyyət göstərir dövlət. Onun biri də dindir. Din aldı əlimizdən. Milli mənəvi dəyərlərimizi də unutturmağa çalışdı. Amma edə bilmək. Bir müddət oldu. 30-cu illərdə repressiya və s. beynəlxalq bir bizdə yox ümumiyyətlə. 20-30 il olardı da. O cismən məhv eləmək, nə biləm, nə eləmək oldu. Amma əlindən ala bilmək. Əksinə kütlə sabahlandı. Sabahlanmaq nədir? Sabahlanmaq, sabah elm deməkdir. Sabahlanan elmli adam deməkdir. Elmli adamdır, alimdir, amma sabahsızdır. Bunu yadda saxlayın. Akademik var, riyaziyyatçıdır. Akademik var, astronomdur vs. amma sabahsızdır. Nə danışan bir, nə yazan bir. Bu sabahsızdır, ona deyirlər. Bu zaman elmli adamdır. Cəmaatın, cəmaat sabahlandı. Yazmağı, oxumağı öyrəndi millət. Və ondan sonra artıq özü axara düşdü. Nə qədər boğmağa çalışdısa, Gülüstan payılması yarandı. Bir misal çəkdi. Nə qədər, çünki biləyirsən mi, o ki, bulaq özü çağlayır, onu nə qədər çıxıysan çıxa saxlamır. Amma bircə məsələ var. Həmən o bulağın çağlaması üçün suyun axarı lazımdır. Su bulağın çıxdığı yerdə meyillilik lazımdır. Hələsə axsın geçsin, bulaq çağlasın axsın. Əgər meyillilik olmasa, meyil olmasa hər yerə, bu əminin oxşatmasıdır bir şey. Onda durğunluq olacaq, nə olacaq? Demək sən də bir şey ver, çıxış yoxdur, axar yoxdur, meyillilik yoxdur. Amma su oradan çağlayıb durğun yaranır. Durğunluq nə yaranır? Göl yaranır. Göl durğunluq deməkdir. Amma millətləri durğunlaşdıra bilmədilər. Niyə? Bu təbii prosesdir. Millət yaşayırsa və sabahlandırsa qutardır. Bir şeydir. Biz sonraki sual verir, sonra ondan qabaqçı bir sual verəcəm. Biz keyfiyyətli millət olduq mu? Qayıdıram əvvəlki suala. Əsrin əvvəlində yaşamış ziyalıların dediyi şəkildə yetişsəydik, hansı millət olardıq, hansı keyfiyyətdə olardıq? Sovet dövründə onların təfəkkürünü bizdən yığışdırıb məhv elədilər, istədikləri şəkildə bizi yetişdirdilər, biz hansı keyfiyyətli millət olduq? Bizdən gözlənilən millət olduq mu biz? Yəni, bizi nə tür görmək istəyirdi bizim o babalarımız, əzdadlarımız? Biz həmin millətdikmi? Həmin millət mi olduq? Əgər Sovetin biz... Yəni, biz arzu olunan millət olduq. Onlar bizi nə görmək istəyirdilər?
Neyi tənqid edirdilər? Neyi yaşatmaq istedirdilər bizdə? Sovet'a geldi, deyir ki, bizi deyir, bizi inkişaf elətdirdi. Sovet bizi doğrudan da keyfiyyətli millət elədi mi? Və biz həmin millətiymiş ki, onlar bizi görmək istəyirdilər. Müəyyən mənada elədi. Tam olmasa da. Özü də Sovet eləmədi. Tarix elədi. Sovet də o nə qədər təcavüzkar, nə qədər o qərəzli bir quruluş olmuş olsa da, hər hansı bir millətə qarşı. Tarixin təkamül deyilən bir nəzəri qanunu var. Təkamül özünü göstərməlidir. Bizdə də o təkamül oldu, inkişaf oldu da çox sırayı zamanı oldu. Niyə? Çünki bizim millət dünyanın ən avam savadsız millətlərindən idi. Savad yoxdur, yazma oxumaq. Savad oxumaq, savad oxumaq yazmaq, Sovet hökumətinin ümumi proqramı konstitusiyası əsasında tətbiq edildi bizə də. Millət savadlandı, bu sülayişdir. Ondan sonra inkişaf oldu. Söhbət yox. Yazmağı, oxumağı öyrəndi, amma nə yazdı, nə oxudu? İndi məsələ burdadır ki, biz dünyaya Yusif Məhməd Əliyev bəhs eləmişik həmin dövrdə. Yusif Məhməd Əliyev dünyanın ən məşhur alimlərindən biridir. Dünyada birinci dəfə donmayan benzini o çəkilir. Biz dünyaya Fərman Salmanovu bəhs eləmişik Sovet dövründə. Tanıyırsan onu? Bütün dünya deyirdi ki, Rusiyada Tümən ərazisində neft yoxdur. Bütün dünya məşhur akademi alimdir. Fərman Gənc Mühəndis dedi ki, Tümən də neftdir. İki dəfə ona pul bıraxdı dövrət. Rusiya, Sovet hökuməti. Çıxmadı neft. Bu da kəşfiyyatın, geoloji, kəşfiyyat partiyasının rəhbəridir. Zaman oğlan. Yüksək məbrədə pul bıraxıldı iki dəfə, kəşfiyyat nəticəsi qaldı. Üçüncü dəfə istəyəndə dedilər səni həbs edirik. Özü də ömürlü həbs. Bu, doğrudan da sən milyonlarla məsaiti göğəs olur. O dedi ki, neft var. Dünya Moskvacı da bu uşağa basın. Nəzəriyyə, elm, Amerika kimi nəhəng neftin də, biləyəsən, Amerika'da neft var, mütəxəssisə gördü. Yox, geri var. Axırı Fərmanın paltan vardı qədər, bura bu. Və dünyanın ən zəngin neft yatağını kəşfir. Bütün yer kürəsinin ən zəngin neft yatağı. Sonra bilinmir ki, bu qədər yoxdur. Onu Azərbaycan oğlu, Sovet oğlu getirmiş. Sovet Azərbaycanda Cüleyya biz Allah Mirzadan Zadan'ı bəxş edək. Eftirsən da. Azərbaycan dünyaya Hüseyin Hacı Bey'i bəxş edək. Saymaq çox olar. Bu inşaat değil mi? İnşaat. Ama böyle bir sual çıkar onda, müqayişəli şəkildə. Ki, her şey nisbətdə götürülür. Ola bilərdi ki, digər quruluş olsaydı, daha çok bəxş inşaat olardı. Hansı quruluş olaydı? Hansı quruluş eləyirdi onu bize? İranın tərkibində mi? İndi İranın tərkibində 36 milyonumuz var. Xalq səhbəsinin vaxtında, az bir müddətdə xalq səhbəsinin vaxtında çox güclü inkişaf elədi. 18-20-ci illərdə. Nə oldu ki? Tarixdə çadarıyla da Azərbaycan tarixində yazılıb nə qədər universitetlər, yerlər falan, indi ki, başlayıb universitet o vaxt açıldı. Nəticəsi nə oldu? Kimi bəxş elədi mən dövrdə dünya? Azərbaycan Xalq Cəbhəsinin liderinin özü başda oturdu. İki ildən az müddətdə hakimiyyətdə olub da o. Niyə? Niyə çox olmadı? Niyə Xomeyni inqilab elədi, indi də şəkil edir? Qızıl Ordu gəldi, məhv elədi da. Qırmızı Ordu. Kim? Sovet. Gəldi, yıxdı. Harşı Sovet gəldi. Yəni, indi Sovet mi var Azərbaycan? Yox, bolşeviklər şey deyirəm mən. Xalq Cumhuriyyətini deyirəm, Cumhuriyyətini. O əvvəlkinin deyirəm. 18-20-ci illər, hə. Hə, onda indi
Öyle bir kuruş olsan... Ben öyle bir demin diye danışıyorsun. Yok. O indi o ayrı, ayrı bir arzdı ona. Demin de. Ondan 5-10 gün danışmam olmalı. Ben on barada sorularım ki çok. Bu ayrı şey, bu ayrı bir teori. Kaldı Sovyet dönemi Azerbaycan'ın inşaatına şerke ve bütün dünyada en meşhur musikçilerden biri Üzeyir Bey'di. Onu Sovyet hükümeti tutmuştu. Şemes Urgun Hindistan'da Hindistan'a Sovyet ev medeniyet ve edebiyat incesenek numayenlerinin sayesinin numayende heyeti Hindistan'a girdikti. Ulan vardı. Orada Mirza İbrahim abla iştirak ediyor. Bizim büyük yazışımız Azerbaycan Ortaklığı'nın sadriydi, İranlıydı. Orada ona deyirler ki Rus Sovyet numayende heyetidir bu. Ama sarıdır, sen karasın. Ruslar da ne bilir? Bir Azerbaycan. Değil hala, bir Azerbaycan. Değil biraz şunlar, dediler de ha, Reşit Beykut o, bir de Semah Durgun. Bu ölçeni bu iki adamla tanıyorlar. Sovyet görünürüm ben. Şaşmanla tanımıyorlar. Ne de Hesai'yle tanımıyorlar. Ne de Hagan'la. Saçma hatayı görmedim. Ne de Hagani demiş. Hagani tam. Ne de Nizami ya. Şema sorunu Reşit demiş. Reşit bütün dünyanın ile bir ölçesi olmadı ki. Balacı cırttan ortadan sunmuş nehenge verir. Bütün yer küresinin devletlerinde Reşit konsert verdi. Ve o ülkelerde onun kasetleri uçurdu. Vallahi çok. Dünyada tek yer zaman müyesser olamaydı. Nailer, Sovyet Cumhuriyeti sayesinde. Zeynep Onur. Sovyet. Bu Onur'a demek olmaz. Elbette bu dinsiz devletir, bu başka mesele. Bu ideoloji. Şimdi her şeyin, her hansı senin istikametten bir meselesi. Kaldı bizim o. Esin evvelindekilerin Bevrelistan'la mübahise eyleyen de bu tamam ayrı mesele. Bu tamam ayrı şeydi. Orada içtimai kuruluş ayrıydı. Sovyetçilerin kuruluş ayrıydı. Hemen adamlarla mübahise eyleyen de bizim o sonra gelenleri. Mesela Samet Urgun ile hemen dövrün müellimlerini yetirmesiydi. Hüseyin Cavit Kümlehenç Samet Urgun'u görende mütlak buradan öpürdü. Çünkü gelecekte sen Azerbaycan'ın güneşisin. Ama o zaman tüm okum dedi ki komünizm. Ne o? Partiyamız düşüyor yazıktı. İnsan birisi Stalin'e her şey olmuştu. Rehbere salım şöyle yazıktı. Yok şöyle bir elini şimdi yazdım. Çünkü her bir zamanın olurdu. Yazmasa fıkh edecekler. Yine mesela da Atacıyla çıkıyor. Nizami kimin ağrısından payama yazıp Aksitan Ayşe. Nehenk şergin bütün nehenkleri sarayla yaradıklar. Şenak Suriye'den olur. Özü de Norman. Ben hemşe bir eşit olmuşum. Din mukaddes, bizim mukaddes bir yolumuzdur. Ama dinle meşhur olmak, dini yaymak, dini tebliğ edemek, teşvik edemek, hayatı ona hasil edemek, benim anlayışımca o demek diyor ki bütün sahaları öyle sen tamam reddedin. Öyle yok. Öyle malum mesela. Olmaz öyle şey. Onu da sen, ben dünyaya atmış olurum.
Ama halbuki bizim dilimiz diyor, dünya da sanmış. Hmm. Dünya da sanmış bir halk. Evet. Ben mesela ben mesela musiki hakkında ne o sözcüğüm nasıl ne musiki de haram musiki. Gina. Gina. Yok bir ayrı. Lina mı başlar nasıl bir? Lehv. Ha işte o. Haram musiki demek değil mi? Yoksa bayağı şit musiki. He şit manalar. Musiki hakkında bu saat. Bak indiki nesil. Gençliğin kadimlerinde münasebeti ben koşmayacağım. Cemaatçı mı? Bak hemen bir sabirden zaten danışıyor. Ha. Oradan mühumatı sabırlık elediği halde, tenkit elediği halde, dinin tenkiti kim kıymetlidir. Ama burada da fırsat hemen meseleler. Muşekinin eşine dilmiş.